Ölkədə sahibkarlığın inkişafına dəstək məqsədi ilə Azərqaz Təhsilat Birliyi sahibkarlıq subyektlərinə maksimum dərəcədə yardım edir. Amma bəzi hallarda sahibkarlar istehlak etdikləri təbii qazın dəyərinə görə yığılan borcların ödənilməsi ilə bağlı üzərinə götürdükləri öhdəliklərə əməl etmirlər. Bu sözləri Azərqaz Təhsilat Birliyinin baş direktorunun satış üzrə müavini Rəşad Cavadov Şəmkir rayonunda istixana sahibləri ilə növbəti görüşü zamanı bildirib. Sahibkarlar yaranan borcun ödənilməsi üçün birlikdən əlavə vaxt istəyiblər. Qaza borcumuz olduğuna görə, istilxananın qaza borcu olduğuna görə 9500 manat borcumuz var idi keçən ildən. Ona görə qazımız bağlanmışdı. Mən oktyabr ayında açıq mikrofon olduqda Şəmkirdə müraciət elədim. Xahiş elədim ki, köməkli eləsin. Mən məhsulum var. Xiyar əkmişdik, xiyar məhsulu əkmişdik. Məhsulum var. Bu məhsulu əkim imkan olsun, istilik verilsin ki, oradan da mən borcuma qaytarım. Mən öz öhdəmə götürdüm ki, dekabr axırına kimi mən bunu oktyabr-dekabr ayında bu 49.500-ü ödəyəcəm. Sağ olsunlar, protokol yazıldı, qazım bərpa alındı, məhsulum çıxdı. Heç olmazsa köməkli oldu, mən borcumdan qaytara bildim. 35.000 bugünə kimi pul keçirmişəm, qalıb 14.500-ə. İndi mən də elə yenə onu xahiş edirdim. Ya o 14.500-ü ödəyim protokol əsasında. İndi yazdığım qazı yanvar ayından sonra az-az ödəməyə başlayayım. Ya da 14.500 borcumu saxlayayım, o pulu indikinə keçirin. Azərqaz rəhbəri gəldi bu yaxınlardan bir ay yarım bundan öncə bir görüş keçirdi. Hətta öhdəli müqavilələr bağlandı. Bu öhdəli müqaviləsi üzrə biz ödənişlərimizi edirik. Məhsulumuzun çıxmağına yaxınlaşdığı dövrdür. Biraz yenə çətinliklərimiz yarandı. İndi bir daha müraciət eləmişik ki, bizə bir ay belə divarında biraz güzəşt olunsun. Yəni, nə mənada güzəşt? Yəni, öhdəliyə götürdüyümüzün bir hissəsini biraz yanvar ayına keçirsinlər ki, biz yanvar ayını dekabr ayına düşən öhdəliyimizin bir hissəsini yanvar ayında ödəyək. Rəşad Cavadov sahibkarlara bu məsələni onların da anlayışla qarşılamaqlarını, bağlanan protokol şərtlərinə əməl olunmasını vacibliyini sahibkarlıq subyektlərinin nəzərinə çatdırıb. Keçən səfərki görüşümüzdə də qeyd eləmişdim, baş direktorun tapşırığına əsasən hər ay mütəmadi olaraq biz sahibkarlarla görüş keçiririk, eyni zamanda təkrar olaraq da görüşümüzü o istiqamətdə seçirik ki, yerdə verilən tapşırıqların icrası ilə bağlı o işlərin necə getdiyi, eyni zamanda sahibkarların hansı ki müraciətləri olduğu halda həmən yerdə verilən tapşırıqların icrasını nəzarət funksiyası olaraq eyni zamanda sahibkarlarla görüşüb, biz onlardan qarşılıqlı şəkildə cavablarını aldıq ki, yəni bu tapşırıqlarla bağlı, müraciətlərlə bağlı mövcud vəziyyətin hal-hazırdakı icra vəziyyəti nə yerdədir. Birliyin baş direktorunun müavini ilə yanaşı, birliyin digər məsul şəxsləri, Şəmkir rayon icra hakimiyyətinin başçısı Rəşad Ağıyev, kiçik və orta biznesin inkişafı agentliyinin nümayəndələri açıq qapaq səs çərçivəsində təşkil olunan görüşdə istixana sahibləri tərəfindən ünvanlanan bütün suallara aydınlıq gətiriblər. Aksiyada sahibkarlarla yanaşı, adi vətəndaşların problemlərini də səsləndirmələrinə şərait yaradılıb. Hal-hazırda təzə massiv adı sayılan bir yer var, orada təzə massiv olmağına baxmayaraq, bir 10-15 ildir ki, orada 200-250-300 ev yaşayır ki, qazsızdır orada. Onunla bağlı müraciət eləmişdim. Suallarıma cavab olaraq müəyyən bir müddət verdilər ki, bir ildən, yəni 2022-ci ildə oralar tamamilə qazlaşdırılacaq. İnşallah ki, də qazlaşdırırlar. Görüş iştirakçılarına daxil olan müraciətlərin Birliyin baş direktoruna təqdim olunacağı bildirilib. Qeyd edək ki, bu görüş açıq qapı aksiyası çərçivəsində ümumilikdə 35-ci, Şəmkir sahibkarları ilə isə sadəcə 2-ci görüşdür.